Varşavadakı bu rəqs studiyasında Ukraynalı Kırım Tatarı müğənni Cemala Polşada popüler ulduzlarla rəqs şousunun premyerasına hazırlaşır. Polşa televiziyasından ona ilk dəfə müraciət edildikdə o tərəddüd etmişdi. Lakin Polşanın Polsat telekanalı Ukrayna üçün maliyyə toplamağı planlaşdırdığını bildirdikdə Cemala razılaşıb. Mənim üçün indi bu şouda iştirak etmək vacibdir. Başqalarına Ukraynanı xatırlatmaq vacibdir. Ona görə də Ukrayna üçün iştirak edib rəqs etmək, bizim üçün rəqs etmək və bu pulu toplamaq mənim üçün vacibdir. Onun partneri ulduzlarla rəqs müsabiqəsinin qalibi Polşalı aktyor və rəqqas Yacek Yeşkedir. Cemala Ukraynadandır. O bizə yaxındır. Polşanın yaxınlığındadır. Mən onun ölkəsindəki vəziyyətin həqiqətən ağır olduğunu bilirəm. Ve onun bu programda öz ülkesinde durumun ne kadar çetin olduğunu ve bunu yatı saxlamağı ne kadar vacib olduğunu gösterme ideyası ile rəqs etdiyini görürüm. İki az yaşlı oğlanın anası olan Cemala'nın özü de bir çox uşaqlı Ukraynalı kadın kimi müharibinin evvelinde Ukraynanı tərk edib. Bugün o bütün gücünü Ukraynanın bayrağını yükseltmek ve maliyyə toplamağa sərf edir. Son 6 ayda Cemala dünyanın müxtəlif yerlərində keçirilən tədbirlər, konferanslar və konsertlərdə iştirak edərək 90 milyon dollardan artıq pul toplamağa kömək edib. Mənim evim, ürəyim Kırımdadır. Rusiya siyasətçiləri bütünlüklə Kırım tatarlarının icmasını, mentalitetimizi, mədəniyyətimizi məhv etmək üçün əllərindən gələni edirlər. Bunu necə dayandıra biləcəyimizi bilmirəm. Amma biz bunu etməliyik. Biz Kırım üçün, bütün Ukrayna üçün mübarizə aparmalıyıq. Cemala bu yaxınlarda yeni mahnısını təqdim edib. O, Ukraynalı qaçqınlara kömək edən insanlara bu yolla təşəkkürünü bildirir. Təşəkkür edirəm, qərib. Mənim üçün çox şey deməkdir. Çünki mənim üçün bir müəllif, bir müğənni kimi hər yerdə, hər addımda bu mübarizədə bizə kömək edən bütün insanlara təşəkkür etməyin yoludur. Mahnı bu sözlərlə davam edir. Əziz dostum, yanımda olduğun üçün təşəkkür edirəm. Amma mən hər səhər qayıdışımı xəyal edirəm. Bir gün mən qatara minib evə Ukraynaya gedəcəm. Cemala məhz bunu edib. 6 ay xaricdə qaldıqdan sonra o, müstəqillik gününü qeyd etmək və vətənə qayıdan bir çox Ukraynalı qaçqınlar kimi vətənlərini müdafiə edənlərə və bütün dünyada Ukraynalılara Rusiyanın təcavüzünə qarşı müqavimət göstərməyə kömək edənlərə ehtiramını bildirmək üçün Ukraynaya səfər etmək qərarı verib.